Məlumat verərək bildirim ki, o dövrək Azərbaycan kəndisi qaz idxal edən bir dövlət idi. Biz Rusiyadan doğal qaz alıb kənd dövlətimizin içində kullanırdıq. Amma böyük qazımız Şahdəniz yatağından çıxandan çıxdıqdan sonra biz həm daxili tələbatımızı ölkə içində istifadə etdiyimiz həcmi özümüz istifadə etdik, həmçinin də yurt dışına ixrac etmə imkanımızı əldə etdik. Sonra Azərbaycan Türkiyə ilə yenə ələlə verərək Trans-Anadolu boru xəttinin çəkilməsi, yəni Tanap kimi tanınan bir boru xəttinin çəkilməsi iddiasını ortaya qoyduq. Bu layihə 1800 kilometr Türkiyənin Gürcüstan sərhədindən, yəni ə, Türkiyənin batı sərhədinə kimi gedəcək bir layihə idi. 2018-ci ildə bunun ilk mərhələsi, yəni Gürcüstan sərhədi və əski şəhər, əski şəhərə kimi ə, boru hətti çəkildi və ilk doğal qaz Türkiyənin sisteminə, qaz daxili qaz şəbəkəsinə qoşulması mümkün oldu. Sonra isə ə, batı sərhədinə kimi oradan da sonra ə, yeni bir konsorsium TAP layihəsini həyata keçirdi. Nəticə itibarıyla Adriyatik Denizi'nin altı ile İtalya ekibi, Yunanistan üzerinden İtalya ekibi boru hattımız gitti çıktı. Bu mega proje toplam değeri bittikten sonra 40 milyar dolar olacak proje çok önemli bir projedir. Tek bunun tek anını, bunun hayatta olması için iki devletin ısrarlılığı rəqətiyyəti bu layihəni həyata keçirib ortaya qoydu. O, Azərbaycan və Türkiyədir. Kimsənin inanmadığı, kimsənin para yatırmaq ehtiyat etdiyi bir layihəni Azərbaycan və Türkiyə ə, ortaya qoyaraq bu layihəni həyata keçirdi. Tanar layihəsinin həyata keçməsi nəticəsində həm Türkiyənin ə, iç bazarında, eee, deyilərsə qaz bağımsızlığından bağ, bağlı qaz təminatının bağımsızlığı ilə bağlı atılmış önəmli addım idi. Həmçinin də Azərbaycanın yurt dışına, yəni 3-cü dövlətlərə Gürcüstan tüneli üzərindən Avropaya qaz satışını həyata keçirməsinin mümkün edən bir önəmli layihə idi. Bu günləri 2022-ci yıla kimi Tanap boru hattından, qaz boru hattından ə, 22 milyard kubmetr Türkiyənin daxili istifadəsi üçün qaz daşınıbdı və 24 milyard kubmetrdə yurd içi na tranzit olaraq Türkiyədən keçərək daşdırılan toplam 46 milyard kubmetr. Amma yeni rəqəmlərə baxsaq, proqnozlara baxsaq ki, bu il 23-cü ildə o boru xətti üzərindən kaç qədər ə, qaz daşınacaqdır? Biz bu həcmlərin çox həddindən artıq böyük sürətlə artdığını görmüş ola bilərik. Çünki bu il 10 milyar kub, 10.3 milyard kubmetr 10 Türkiyə istehsalçıları üçün, Türkiyənin daxili istifadəçisi üçün və 12 milyar kubmetr də yurt dışına tranzit olaraq Türkiyədən göndərilməsi üçün imkanlar yaradılacaqdır. Tanab unikal bir projedir. Onun birkaçı nasos stansiyalarının artırılması yolu ilə onun imkanlarının 2 dəfən artırılması mümkündür. Yəni 16 milyard kubmetrdən 32 milyard kubmetrə və bu önümüzdə olan plandır. Bu üzrə işlər davam etmektedir. Bu inşallah olacaqdır. Və onun nəticəsində biz Azərbaycandan batıya və Türkiyə daxili istifadəsi üçün 32 milyard kubmetr qazın daşınmasını, nəql edilməsini həyata keçirmək imkanında olacaq. Tanap Azərbaycanı bir yeni doğal gaz mənbəyi kimi, yəni alternativ mənbəy kimi dünyada ortaya qoydu. Türkiyəni isə tranzit bir qaz tranzit dövlətlərinə çevirdi. Yəni onun Türk yerazından keçən həcminin 2 dəfən artırılması, 32 milyarda çatdırılması həm Azərbaycan, həm də fərqli dövlətlərin qazını o bor həddi ilə yurtdaşı dövlətlərinə, Avropa dövlətlərinə göndərilməsinə imkan yaradacaqdır. Bu halda Azərbaycanın hem Türkiyənin Avropa dövlətləri üçün enerji bağımsızlıqlarının təmin edilməsinə və enerji güvənliyinlərinin təmin edilməsində rolunun artırılmış olur, həmçində siyasi çox önəmli bir dövlətə çevirir. Vakifləs Erzurum, Tanap və TAP layihəsi 3 hissədən ibarət Cənub Qafqaz Boz qaz boru xətti Avropa üçün misli olmayan, əvəzi olmayan bir projedir. Çünki bu alternativ yalnız alternativ yolla coğrafiyadan daşınan boru xəttləri deyil. Bu həmçində alternativ bir doğal qaz mənbəyindən gələn ə, boru xəttidir. Yəni Azərbaycan ə, heç bir zaman Avropaya doğal qaz ixrac etməmiş ölkə yenidən yeni doğal qaz ehtiyatlar mənbəyini, qaz mənbəyi bularaq onu yatırımlar yatıraraq onu çıxarıb Avropa bazarlara çatdıran bir dövlətdir. Bu ə, çox böyük bir gələcək perspektivi olan bir ə, qaz boru xəttidir. Bu gün 6 dövlətə qazın verilməsi, yılın sonuna da razılıqlarımızın hepsi zamanında yerinə keçərsə Avropanın 9 dövləti Türkiyə üzərindən ə, Azərbaycanın doğal qazını alıb ə, istifadəçilərə təqdim edəcəkdir. Bu çox əhəmilidir. Azərbaycan 6.7 milyard dollar yatırım edibdi bu layihəyə və hesab edirik ki, bu həm Azərbaycan üçün, həm də Türkiyə üçün, həm də Avropa dövlətləri üçün önəmli bir yatırımdır. Zamanında dedim ki, önəmli yatırımdır. MÜZİK